Salam əziz izləyicilər, salam əziz müdavimlər. Hər birinizi növbəti izahımızda xoş gördük. İzahımız məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikasının qanunu haqqında olacaq. Hansı ki, hüquqi savadlılıq bölməsində qeyd olunan əsas anlayışların izahı sizlər üçün veriləcək. Plus, qanunun məqsədi nədir? Qanun konstitusiyamızın neçənci maddəsində əks olunub? Bütün bunlar izahımızda qeyd olunacaq. Birinci növbədə elə onu deyək ki, bəli, məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikasının qanunu, Azərbaycan Respublikası Konstitusiyasının 94-cü maddəsinin birinci hissəsinin birinci bəndində əks olunub və bunun əsas məqsədi var. Nədir əsas məqsəd? Birinci növbədə uşaqların məktəbə qədər təhsil sahəsində hüquqlarının təmin olunmasıdır. Bəli, uşaqların hüququ var ki, hər zaman uşaqların hüququ qorunmalıdır. Bunun üçün elə bağça yaşlarından tutmuş hər bir şəraitdə bu nəzərə alınan əsas nüansdır. Daha sonra məktəbə qədər təhsil prosesi iştirakçılarının hüquqlarını və vəzifələrini müəyyən etməkdir ki, ümumiyyətlə həm uşaqların hüquqları, həm məktəbə qədər təhsil prosesi iştirakçılarının hüquq və vəzifələri məhz hüquqi savadlılıq bölməsində əks olunub, hansı ki, elə məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikasının qanununda əks olunub. Eyni zamanda məktəbə qədər təhsil sisteminin müasir tələblərə uyğun fəaliyyətidir ki, bəli, bu nəzərə alınmalıdır. Hər bir təhsil müəssisəsi, hər bir məktəbə qədər təhsil müəssisəsi müasir tələblərinə uyğun olaraq avadanlıqlarla təmin olunmalıdır. Yəni, tərbiyyəçi üçün müəyyən şərait yaradılmalıdır ki, tərbiyyəçi də dövrün tələbinə uyğun olaraq məşğələsini tədris edə bilsin. Eyni zamanda iş üsulları olsun, iş formaları olsun, əyani vəsaitlərindən istifadə etmək üçün hardasa bütün bu tələblər nəzərə alınmalıdır. Əsas məqsəd qeyd etdikdə birinci oldu uşaq hüquqlarının qorunması, daha sonra məktəbə qədər təhsil prosesi iştirakçılarının hüquq və vəzifələrinin müəyyən edilməsi və eyni zamanda məktəbə qədər təhsil sisteminin müasir tələblərə uyğun fəaliyyətinin təşkili. Bütün bunlar oldu, deməli, təhsil qanununun əsas məqsədi və qanunumuz neçənci maddədə əks olunmuşdur? Konstitusiyamızın 94-cü maddəsində əks olunmuşdur və bir sıra əsas anlayışlar var ki, bu anlayışlardan bəziləri bizlərə tanışdır, hansı ki, elə səhifəmizdə izahı verilmişdir. Məktəbə qədər təhsildir, məktəbə qədər təhsil müəssisəsidir, tərbiyyəçi müəllimdir. Artıq biz bunlarla tanışıq, öyrənmişik. Plus, məktəbə qədər təhsildə differensiallaşdırmadır. Öyrənəcəyik ki, nə deməkdir differensiallaşdırma? Məktəbə qədər təhsildə qiymətləndirmədir. Metodist, dayə, defaktolog, bütün bunların izahı sizlər üçün qeyd olunacaq. Və qısa olaraq, məktəbə qədər təhsil haqqında, məktəbə qədər təhsil nədir? Məktəbə qədər təhsil müəssisəsi dedikdə nə başa düşülür? Tərbiyyəçi müəllim kim idi? Onlara da qayıdaq, çünki onlar elə əsas anlayışlarda verilib və hamısının izahı sizlər üçün veriləcək. Məktəbə qədər təhsil nə idi? Demişdi ki, məktəbə qədər yaşlı uşaqların intellektual, fiziki və mənəvi inkişafına xidmət edən, eyni zamanda uşaqlarda ilkin bilik, bacarıq və vərdişlərin mənimsənilməsi prosesiydi. Və məktəbə qədər təhsil, əlbəttə ki, məktəbə qədər təhsil müəssisəsində həyata keçirilirdi. Bəs nə idi məktəbə qədər təhsil müəssisəsi? Məktəbə qədər təhsilin dövlət standartlarına uyğun olaraq məktəbə qədər yaşlı uşaqların təlim tərbiyəsini, əqli, fiziki inkişafını, məktəbə hazırlığını həyata keçirən təhsil müəssisəsidir və bu hazırlığı həyata keçirən şəxs də adlanırdı tərbiyyəçi müəllim. Qeyd etmişdi ki, tərbiyyəçi müəllim ali təhsilli olmalıdır ya da ki, orta ixtisas təhsilli şəxs olmalıdır və tərbiyyəçi müəllim uşaqların təlim tərbiyəsini, hər tərəfli inkişafını, məktəbə hazırlıq təlimini təşkil edən və həyata keçirən şəxsdir. Bütün bunlar qısa təkrar olaraq sizlər üçün qeyd olundu və daha sonra biz izahımızda qeyd edəcəyik məktəbə qədər təhsildə differensiallaşdırma.
Nə deməkdir differensiallaşdırma? Ümumiyyətlə differensiallaşdırma təhsil alanın, yəni uşaqların şəxsiyyətinə yönəlmiş təlimdir. Artıq elə birinci tərifini qeyd edək. Tərifində qeyd olunub ki, təhsil prosesində uşaqların fərdi xüsusiyyətləri, baxın, uşaqların fərdi xüsusiyyətləri, plus maraq və tələbatları, plus fiziki və əqli inkişaf səviyyələri, psixofizioloji xüsusiyyətləri nəzərə alınmaqla təşkil olunan təlim adlanır. Differensial təlim, yəni məktəbə qədər təhsildə differensiallaşma dedikdə birinci növbədə uşaqların fərdi xüsusiyyətləri nəzərə alınır. Təlim təşkil olunan zaman uşaqların maraqları, tələbatları nəzərə alınır. Və differensial təlim uşaqların fərdiləşməsinə xidmət edir. Nə deməkdir uşaqların fərdiləşməsinə xidmət etmək? Yəni, uşağın maraqlarının nəzərə alınması məhz təlimin fərdiləşməsi deməkdir. Uşaqların fiziki və əqli inkişafının nəzərə alınması, hər bir uşağın fərdi xüsusiyyətlərinin nəzərə alınaraq təlim prosesinin qurulması adlanır fərdiləşmə. Bu da aiddir differensial təlimə. Differensial təlimi qeyd etdik. Daha sonra qeyd olunub ki, məktəbə qədər təhsildə qiymətləndirmə. Qiymətləndirmə ayrılıqda geniş bir mövzudur. Bəli, uşaqlar hər bir xırda nüansına görə uşaq nailiyyəti qiymətləndirilməlidir. Tərbiyyəçi bunu hər zaman diqqətində saxlamalı və uşaqların nailiyyətləri hər zaman qiymətləndirilməli, dəyərləndirilməlidir. Məktəbə qədər təhsildə qiymətləndirmə dedikdə uşaqların əqli, fiziki inkişafı və təhsil nailiyyətləri haqqında toplanmış məlumatların dəyərləndirilməsi prosesidir. Baxın, yəni uşaqların həm əqli, fiziki inkişafı olsun, eyni zamanda təhsil nailiyyətləri olsun, bütün bunlar dəyərləndirilməlidir. Bu da oldu məktəbə qədər təhsildə qiymətləndirmə. Bəs məktəbə qədər təlim nədir? Məktəbə qədər yaşlı uşaqlarda bilik, bacarıq, vərdiş və səriştələrin, mənimsənilmiş biliklərin gündəlik həyatda tətbiq etmə bacarığının əldə edilməsi, eyni zamanda təhsil almaq üçün motivasiyanın formalaşdırılmasına yönəlmiş prosesdir. Bəli, təhsil almaq üçün uşaqların motivasiyalandırılması, yəni uşaqların təlimə qarşı marağının oyadılması əsas faktorlardandır və tərbiyəçi hər zaman bunu diqqətində saxlamalı və tədris etdiyi fənnin, keçdiyi məşğələnin məzmununa uyğun olaraq motivasiyanı təşkil etməlidir. Və motivasiya nədir? Motivasiya uşaqların marağının yüksəldilməsidir, uşaqların məşğələyə cəlb olunmasıdır. Və qeyd olunub metodist, dayə, defaktoloq. Metodist kimdir? Metodist bunlar əslində məsləhətdir ki, tərif kimi əzbərləyəsiniz, tərif kimi yadınızda saxlayasınız. Çünki artıq testə düşəndə bunun situasiyası yoxdur ki, metodistdir, dayədir, kimdir? Bu sadəcə tərif kimi deyilə testlərdə qarşınıza çıxacaq ki, kimdir metodist? Metodist məktəbə qədər təhsil müəssisəsində təlim-tərbiyə işlərinə metodik rəhbərliyi həyata keçirən şəxsdir və əlbəttə ki, metodist də ali təhsilli olmalıdır. Dayə kimdir? Dayə isə uşaqlara qulluğu və nəzarəti həyata keçirən şəxsdir. Defaktoloq dedikdə isə artıq uşaqların əqli, fiziki inkişafındakı qüsurların korreksiyası ilə məşğul olan mütəxəssisdir. Yəni, hansı ki, bağçalarda bəzi uşaqlar olur, əqli qüsuru olur, fiziki inkişafında müəyyən qüsurlar olur. Həmin uşaqlarla məşğul olan şəxs adlanır defaktoloq və logoped qeyd olunmuyor bizim bu izah, daha doğrusu qeydlərimizdə. Logopedi də sizlər üçün qeyd edim ki, bəs logoped kimdir? Logoped də nitq qüsurlu uşaqlarla işləyən şəxsdir. Əlbəttə ki, logoped də ali pedagoji təhsilli bir mütəxəssis olmalıdır. Yəni, nitq qüsurlu görsəniz, siz axtarmalısınız logoped. Amma əqli inkişafında qüsur olsun, fiziki inkişafında qüsur olsun, bu uşaqlarla məşğul olan şəxs isə adlanır defaktoloq. Bütün bunları da qeyd etdiyim kimi tərif kimi yadda saxlamağınız məsləhətdir. Və icma əsaslı məktəbə qədər təlim qrupu var ki, nədir icma əsaslı məktəbə qədər təlim qrupu? Artıq ixtisaslı pedagoji kadr olduğu halda valideynlərin və digər qanun nümayəndələrin könüllülüyü ilə
yerdə yaradılan məktəbə qədər yaşlı uşaqların cəlb olunduğu ödənişli təlim qrupudur. Yəni bu icma əsaslı məktəbə qədər təlim qrupu valideynlərin istəyi ilə həyata keçirilir. Ya da ki, qanuni nümayəndələr dedikdə kimlər nəzərdə tutulur? Onlar ki, uşağı himayəyə götürən şəxs. Yəni qanuni nümayəndə birbaşa uşağa cavabdeh olan şəxslər nəzərdə tutulur və bunların istəyi ilə həyata keçirilir icma əsaslı məktəbə qədər təlim qrupları. Və qeyd olunub inklüzivlik. Bəs inklüzivlik nədir? İnklüzivlik sağlamlığından, potensial imkanlarından, maddi təminatından asılı olmayaraq uşaqların birgə təhsil almaq hüququnun təmin edilməsidir. Yəni, inklüzivlik dedikdə sağlamlıq imkanları məhdud uşaqlar nəzərdə tutulur. Təhsilin hamı üçün, təlimin hamı üçün əlçatan olmasıdır. Yəni, sağlamlığı biraz belə deyək ki, sağlamlıq inkişafı geri olan, potensial imkanı geri olan, eyni zamanda maddi təminatı aşağı olan hər bir uşaq əlbəttə ki, təlimlə təmin olunmalıdır. Təhsil almaq hüququ ilə təmin olunmalıdır. Budur inklüzivlik, yəni təhsilin hər kəs üçün əlçatan olmasıdır. Bəs innovasiya nədir? İnnovasiya ümumiyyətlə yenilikçi deməkdir. Harda innovasiya görsəniz, açar söz kimi qeyd edin. İnnovasiya bərabərdir yenilik. Və qeyd olunduğu kimi müxtəlif təşəbbüs və tədqiqatlar əsasında formalaşan mütərəqqi xarakterli yeniliklərdir. Bəli, elə yeniliklərin təhsil müəssisələrinə tətbiqi dövrün tələbinə uyğun olaraq yeni avadanlıqlarla təhsil müəssisələrinin təmin olunması aiddir innovasiyaya. Və qeyd olunduğu kimi qanuni nümayəndələr az əvvəl də demişdim artıq uşaqların hüquqlarını və qanunla qorunan mənafelərini təmsil edən valideynlər, övladlığa götürənlər və yaxud da qəyyumlar. Bunlar da adlanır qanuni nümayəndələr. İzahımız bu qədər əziz izləyicilər, hər birinizə uğurlar.